Bakıda müğənni həyat yoldaşını qətli yetirməkdə təqsirləndirilən Anar Həşimovun cinayət işi üzrə məhkəmənin ilk baxış iclası keçirilib. Reportun məlumatına görə, Bakı Ağır Cinayətlər Məhkəməsinin hakimi Azad Məcidovun sədirliyi ilə keçirilən prosesdə təqsirləndirilən şəxsin vəkili vəsatət qaldıraraq prosesin qapalı keçirilməsini istəyib. Məhkəmə qısa müşavirədən sonra vəsatəti qismən təmin edib. Daha sonra prokuror Fariz Rzayev ittiham aktını elan edib. İttiham aktında göstərilib ki, Anar Həşimov 2023-cü il sentyabr-oktyabr aylarında arvadı Yaqut Həşimovanın istifadəsində olan mobil telefonuna baxaraq, həmin telefonun WhatsApp proqramında Ədiş Qurban, İbo DTV və digər adlarla qarşılıqlı mesajlar yazdığını müəyyən edib. Daha sonra təqsirləndirilən şəxs 16 oktyabr 2023-cü il tarixdə saat 13 radələrində Yaquta həmin Ədiş adlı şəxslə danışmamaq ilə bağlı iradını bildirib. Yaqut Həşimova isə iradları qəbul etməyərək onun işlərinə qarışmamasını tələb edib. Bundan sonra aralarında baş vermiş mübahisə zamanı təqsirləndirilən şəxs Anar Həşimov qısqançlıq zəminində qisas almaq niyyəti ilə arvadı Yaqut Həşimovanı əzab, işgəncə verməklə xüsusi amansızlıqla qəsdən öldürmək məqsədi ilə əvvəlcə xüsusi ağrılar yetirmək üçün mənzilin yataq otağında olan bakalı götürüb müğənni yoldaşının baş nahiyəsindən 2 dəfə vurub. Daha sonra təqsirləndirilən şəxs rəftdə saxladığı qara rəngli açılıb bağlanan cib bıçağını götürərək onun hərəkətlərindən qorxub mənzilin yataq otağında küncə çəkilmiş Yaqut Həşimovanın həyatı üçün dönə-dönə aman diləyən yalvarışlarına baxmayaraq qarın nahiyəsindən vurub. O eyni zamanda Yaqut Həşimovanın saçlarından tutub dartmaqla əlində olan bıçaqla sonuncunun həyatı üçün vacib olan orqanlarının yerləşdiyi boğaz, döş qəfəsi, qarın və digər nahiyələrdən zərbələr vurub. Təqsirləndirilən şəxs otaqda çarpayı üzərində oturaraq təqribən 10 dəqiqə ərzində onun yetirdiyi xəsarətlərdən Yaqut Həşimovanın qan itirməklə ağrı və əzab çəkdiyinə rəhimsizliklə baxıb, ölümünü gözləyib və Yaqut Həşimova daxili və xarici qanaxma səbəbindən ölüb. Hadisə törətməkdə şübhəli bilinən Anar Həşimov saxlanılaraq barəsində həbs qəti imkan tədbiri seçilib. Ona qarşı Cinayət Məcəlləsinin 120.2.4-cü maddəsi ilə ittiham irəli sürülüb. Məhkəmənin növbəti iclası fevralın 14-ünə təyin edilib.